zəhmət olmasa sənədlərə baxın. Yasamal rayon məhkəməsinə evdən çıxarılma ilə bağlı, bizim çıxarılmağımızı təmin etməyi ilə bağlı Yasamal rayon məhkəməsində iddia sürmüşdü. Və mən də apellyasiya verdim. Apellyasiyada eyni zamanda inzibati məhkəməyə müraciət elədim və nəyə əsasən inzibati məhkəməyə? Demək, Asim Məmmədovun həyat yoldaşının adını eləyib sənədi. Güya ki, Yasamal rayon məhkəməsində qətnamə çıxarılıb, qətnamə əsasında icra hakimiyyəti orderlə təmin eləyib. Amma Yasamal rayonunda heç bir qətnamə deyilən bir şey yoxdur. Yəni, Yasamal rayonun məhkəməsinin mənə təqdim elədiyi rəsmi ərzədə Afət Məmmədov adına, şəxsin adına heç bir qətnamə yoxdur. Heç bir qətnamə yoxdur. Xahiş eləyirəm, xahiş eləyirəm. Bağışlayın. Oh.